Əlbəttiniz xeyir olsun, hörmətli izləyicilər. Biləcərin mərkəzində, abidə qurubunun yanında, düz yaxınlığında 3 geniş otaqlı evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləməyi unutmayın, bəyənməyi unutmayın. Hörmətli izləyicilər, bax bu evin yoludur, giriş qapısı var, ayrıca darışqalıq bir yoldur. Amma düz Biləcərin mərkəzində, abidə quruğuna yaxındır, marşuda yaxındır. Ev, bax, burada həyət yanı sahəsidir, yəni bir darışqalıq həyətidir. İndi girəyin evin içində tanış olağın. Ev çox geniş evdir, qeyd elədiyim kimi yola yaxındır. İndi girəyin evin içində tanış olağın. Burada da giriş hissəsidir, qapıdan yenə əl qapısından giriş hissəsidir, əlavə də giriş yenə evin içinə daxil oluruz. Demək, burada dəhli hissəsidir, giriş hissəsidir, evə təmir lazımdır, kosmetik təmir lazımdır. Buradan sol tərəfdə bir mətbəxtdir. Mətbəx mebelləri evin üstündə qalır. Qeyd elədiyim kimi evə kosmetik xərc lazımdır. Amma ev çox yola yaxın, geniş bir üç otaqlı evdir. Girən kimi burada da zaldır. Zalın eni 4.50-nin təxmini 6 metr, 6.50 olar, bəlkə də 7 metrdir. Təxmini kvadrat deyirəm, az fərq eləyər. Yəni, geniş otaqlı evlərdir. Diqqətdən çəkirəm, baxın. Burada yenə geniş bir yataq otağıdır. Bu da 4.50-nin təxmini elə 6 metri olar. Çox geniş bir yataq otağıdır. Diqqətdən çəkirəm, baxın. Kombi sistemləri çəkilib hazırdır. İstilik sistemləri hamısı qaydasındadır. Demək, dərzin sonunda da burada bir uşaq otağıdır. Tam. Burada da təxmin yenə burada kosmetik xərclər lazımdır. Aboy sistemləri dəyişilməlidir. Solda da həm hamamla, hamamdır burada ayrıca, ayrı-ayrıdır, santar qopşağı da tam ayrıdır. Burada da yenə santar qopşağıdır. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Bəyənməyi unutmayın. Abunə olmağı unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim olsa Allah xeyir versin.